Oturup baxıyınız, bütün üstün mən çəkdiyimi göstərəndə necə erməni qıraq qaca bilməsiniz. Bilirsiniz? Gəl, gəl. Lazımdır. Bax, bu gül lazımdır, gəl. Lazımdır öyle. Söhbətlər. Söhbət ondan gəlmişi yapmasınlar zaldır. Mən çəkəcəm, həməşə də çəkmişəm. Çingi, sakin dur, bir dəqiqə. Cəmat onu qurulur, aldır əvə burada yatır hələ, deyilə niyə yatır? Üzünü, üzünü qaldı. Qaldır üzünü. Ay Allah. Apar.